Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Baş Prokurorluğun mətbuat xidməti tərtər işi ilə bağlı məlumat yayıb. Prokurorluğun yaydığı məlumatda deyilir ki, 2021-ci ilin dekabrında yenidən istintaq araşdırmaları başlayandan sonra işgəncə və başqa qanunsuz hərəkətlərə məruz qalmış 280 nəfər zərər çəkmiş qismində tanınıb. Bundan əvvəlki dövrdə zərər çəkmiş kimi cəlb olunanlarla birlikdə hazırda ümumilikdə 397 nəfər zərər çəkmiş var. Prokurorluqdan bildirilib ki, tərtər hadisələri zamanı dövlətə xəyanət İttihamı ilə həbs edilən, sonradan bu ittiham öz təsdiqini tapmadığına görə hərbi xidmət əleyhinə başqa əməllərdə təqsirləndirilərək məhkum edilən 16 nəfər haqqında hökmlər ləğv olunub. Onların işlərini məhkəmələr əlavə istintaq aparılması üçün prokurorluğa qaytarıb. Həmin şəxslər barəsində cinayət tətbiqi ilə bağlı bütün hallar hər tərəfli tam və obyektiv araşdırılaraq yenidən yekun qərarların qəbul edilməsi təmin ediləcək deyə prokurorluqdan bildirilib. Prokurorluqdan eyni zamanda bildirilib ki, hərbi qulluqçuya işgəncə verməyə görə son 4 ayda cinayət məsuliyyətinə 7 nəfər cəlb olunub. Bunlar Rəşid Niftəliyev, Ruslan Mikayılov, Sənan Maşıyev, Cabir Qəhrəmanov, Polad Əzizov, Elçin Əliyevdir. Onlardan 6-sı həbs edilsə də Polad Əzizov axtarışdadır. Onlar cinayət məcəlləsinin 145.3, 293.2, 341.2.2, 341.2.3 və 128-ci maddələri ilə ittiham edilirlər. Deputatlar görünür yenidən pensiya məsələsini gündəmə gətirmək istəyirlər. Bu dəfə deputat Musa Quliyevdən pensiya ilə bağlı maraqlı açıqlama gəlib. Belə ki, deputat deyib ki, azərbaycanlılar sən demə çox yaşayırlarmış və buna görə də pensiya yaşının azaldılmasına gərək yoxdur. O deyib ki, azərbaycanlılar uzun ömürlü olurlar. Stat, hesab edirəm ki, bu gündəmdə deyil və olmayacaq. Dünyada insanların orta ömür müddəti artır, Azərbaycanda orta ömür müddəti isə 77 yaşın üzərindədir. Daha sonra o əlavə edib ki, yaxın gələcəkdə insanlarımızın orta ömür müddəti artacaq, pensiya yaşının azaldılmasına gərək yoxdur və praktikada bunu sübut edirmiş. Rusiya Xarici İşlər Naziri mətbuatda olduqca maraqlı açıqlama verib, o deyib ki, Ukraynada Donetsk və Luqansk Xalq Respublikalarının tam azad edilməsinə yönəlmiş xüsusi hərbi əməliyyatların növbəti mərhələsi başlayıb. Nazir Ukraynanın şərqindəki əməliyyatın əvvəldən elan olunduğunu, Donetsk və Luqansk Respublikalarının tam azad edilməsinə yönəldiyini bildirib. Rusiya Mariupolda insanların gizləndiyi Azovstal zavodunu bombalayıb. Məlumatı Mariupol merinin müşaviri Petro Andrushenko yayıb. O deyib ki, işğalçılar Azovstal zavodunu sol sahil rayonunun yaşayış sahələrini artilleriya və tanklardan atəşə tutub. Müşavirin sözlərinə görə, Ruslar evlərdən əşyaları götürmək üçün mülki şəxslərin əraziyə girişinə icazə veriblər. Daha sonra isə onları atəşə tutublar. Bu arada, xəbəri eyni zamanda Daniyerin xalq milislərinin nümayəndəsi Edvard Barusin Rusiyanın Rusiya 24 kanalına verdiyi müsahibəsində də təsdiqləyib. Ukrayna Ali Radasının İnsan Hüquqları üzrə komissarı Lyudmila Denisova mətbuat açıqlamasında Azovstal zavodunda minə yaxın yerli sakinin Rusiyanın atəşindən gizləndiyini bildirib. Rusiya döyüş gəmilərini Ukrayna sahillərindən geri çəkir. Məlumatı Ukrayna Cənub Əməliyyat Komandanlığı yayıb. Komandanlıqdan verilən məlumata görə Rusiya döyüş gəmilərini Ukrayna sahillərindən 200 km geri çəkib, lakin buna baxmayaraq Ukraynaya gələn gəmilərin qarşısını kəsir. Komandanlığın verdiyi açıqlamada deyilir ki, düşmən dəniz qüvvələrinin raket və desant gəmiləri qrupu bizim sahillərdən demək olar ki 200 km geri çəkilib, lakin navigasiyanın bloklanması və raket zərbələri təhlükəsi hələ də qalır. Rusiya donanması Qara dənizə qismən geri çəkilsə də, Ukrayna ilə həmsərhəd olan
Belqrad vilayətinə S-300 və S-400 zenit raket komplekslərini yerləşdirib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahına verilən məlumata görə, S-400 və S-300 zenit raket batalyonları əsas komanda məntəqələrini eləcə də arxa əraziləri əhatə etmək üçün Belqrad vilayətinin Ukrayna ilə həmsərhəd rayonlarına yerləşdirilib. Yaponiya Ukraynaya maksimum dəstəyi davam etdirəcəyini bəyan edib. Bununla bağlı Yaponiya Müdafiə Nazirliyi tweet paylaşıb. Tweetdə deyilir, Yaponiya Müdafiə Nazirliyi Ukrayna hökumətini NBC geyimləri, NBC maskaları və pilotsuz təyyarələrlə təmin etmək qərarına gəlib. Ukraynalıların öz ölkələrini müdafiə etmək üçün mübarizəsi hələ də davam edir. Ona görə də Yaponiya Müdafiə Nazirliyi Ukrayna üçün maksimum dəstəyimizi davam etdirəcək. Bu arada İtaliya parlamenti Ukraynaya silah tədarükünə səs verib. Başnazir Mario Draghi mətbuat açıqlamasında deyib ki, sanksiyalar Rusiyanın zəiflədilməsi üçün vacib olsa da, qoşunların irəliləməsi dayanmır. Buna görə də İtaliya Ukraynaya kömək etməlidir və bunu edir. Ukrayna içərisində 19 dənizçinin olduğu Rusiya gəmisini saxlayıb. Xarici kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə, Rusiya bayrağı altında üzən Pegas tankeri Yunanıstanın Karyustos şəhərinin yanalma məntəqəsində liman rəhbərliyi tərəfindən saxlanılıb. Saxlanmaya səbəb isə Avropa İttifaqının və NATO-nun Rusiyanın maraqlarını təmsil edən gəmlərə qarşı tətbiq etdiyi sanksiyadır. Məlumatlara görə, texniki zədə səbəbindən tanker 7 dəklə Peloponnes yarımadasına aparılıb. Orada neft başqa tankerə doldurulmalı idi, lakin əlverişsiz hava şəraiti səbəbindən gəmi Karyustos ərazisində lövbər salıb. Məlumatlara görə saxlanılma yalnız gəmiyə aiddir, onun yükünə aid deyil. Bugün Ermənistan Başnaziri Nikol Paşinyan Moskvaya 2 günlük rəsmi səfərə gedib. Səfərdə Başnazirin müavini Miger Qriqoryan, Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan, Xarişlər Naziri Ararat Mirzayan, Ədliyyə və Təhsil Nazirləri Karin Adriasyan və Vaqram Dumanyan, eyni zamanda parlamentin sədr müavini Akop Arşakyan müşahidə edirlər. Görüşdə Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında üç tərəfli bəyanatların icrası, regionda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası, inkişafının aktual məsələləri müzakirə ediləcək. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə aprelin 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-13, gündüz 16-21, Bakıda gecə 11-13, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında isə hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacaq, yağış yağacaq. Axşam ayrı-ayrı yerlərdə intensiv xarakter alacaq. Dolu düşəcək, yüksək dalğa ərazilərdə qar yağacaq ehtimalı var. Havanın temperaturu gecə 10-15, gündüz 24-29 dərəcə isti, dağlarda gecə 2-7, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.